اللهم صل على محمد وآل محمد. الحمد لله الذي على في توحده بدنا في تفرده وجل في سلطانه وعلم في أركانه وأحاط بكل شيء علما وهو في مكانه وقهر جميع الخلق بقدرته وبرهانه مجيدا لم يزل محمودا لا يزال له الملك وله الحمد بيده الخير وهو على كل شيء قدير يولج الليل في النهار ويولج النهار في الليل لا إله إلا هو العزيز الغفار الصلاة والسلام على سيدنا نبينا شفيع ذنوبنا طبيب قلوبنا أبي القاسم المصطفى اللهم صل على محمد وعلى آله فتح الطيبين الطاهرين أما بعد الله سبحانه وتعالى biraz sakit ol Allah aşkına. Merhumenin hakkında da meclis, merhumenin ruhunu şad edip salavat zikrediyor. Allahümme sallallahu uzaktan ve yakından bu mecliste iştirak edirler. Burada Nuh'a dokundu, ezadarlık da oldu. Kebelay Ahmet Nuh'a okudu. Vacil olundu, ezadarlık oldu. Salamatlığına, dünyadan gidenlerin ruhlarına salavat zikrediyor. Allahümme sallallahu Allah subhanahu teala inşallah geleceği günlerimizi hayırla müvettir eylesin. Amin. Ağa Hüseyin Hamid de bizimle metil yoldaşı olubdu. İmam Hüseyin aşık olub, ezadar İmam Hüseyin olub, ruhuna salavat zikredir. Allahümme sallallahu bu nöqteyi nezardan bu düştü yazma ki, tərəflər Allah Taala'nın nəzəri var. 4 dənə məclisdə Allahın nəzəri vardı. Birinci Allahın kitabıdır, Qurandır. Bizim kitabımız Qurandır. Bir insan dünyadan gedəndə, dünyaya gələndə də, dünyadan gedəndə də onun qulağına biz Quran oxuyuruq. Quran deyirik. Ya ad qoyanda uşağa, uşağın qulağına Quran-ı Kərimdən ad qoy meydan ötürü bir uşağa Qurana müraciət edirik, istixarə edirik və Qurandan ad seçirik Allahın kitabından. Sonra o həmin adı onun qulağına oxuyuruq. Dünyasını dəyişəndə insan ona təlqin veririk. Onun təlqini də ki ona təlqin veririk. Yenə də Quran, burada da deyirik ki, bəl Quranı kitabı, Quran sənin kitabındır. Yəni ki, hər iki halda xatırlanır. Bəli, bizim kitabımız Qurandır. Ona görə də Qur'an məclisi ola, bu məclis Qur'an məclisidir. Qur'an o deməkdir ki, ancaq Qur'anı bəzi adamlar belə düşünürlər ki, ancaq Qur'anı üzr məclis, yas məclisində bir də qəbristanlıqda. Yox. Yəni, budur. Qur'an hər məkanın kitabıdır. Şatlıqda da Qur'an olmalıdır. Qabaq bir belə adət ənələr vardır ki, gəlini də köçürdəndə onu Qur'anla köçürdürlər. Qur'anın altından keçirdirlər. Təkcə müminə kifayətlənməmək. Yəni ki, onu burada toyda da, şatlıqda da, müntəha bizim toylarda, bəzi toylarda şərab verirlər. Haram olmuş şərab, haramdır. Ona görə biz Qur'anı götürə bilmirik. Onlar ki, şərab vermirlər, halal İslam toy edirlər. Qur'anla başlayırlar da. Qur'anı da öyle ki, ancaq qəbristanlıqda oxuyasan, yaz yerində oxuyasan. Qur'an bizim Allah'ın kitabıdır, bizə nazil edib Allah'ın. Və nəzir minə Qur'anı, mahu və şifaun və rəhmətin lil müminin. Allah Qur'anı nazil edib bizim üçün. Şəfa da Qur'andadır, rəhmət də Qur'andadır, saadət də Qur'andadır, xoşbəxtlik də Qur'andadır, hikmət də Qur'andadır. Hər bir şeyi vəla rətbin vəla yapsın illa fi kitabı mubin. Keçmiş, gələcək, yaş, quri. Nə var Allah Taala Qur'anla bizə xəbər verir. Hamısı Qur'an-ı Kerimdədir. Kitabımız Qur'andır. O məclisdə ki, Qur'an oxuya, canı mömin şadıman, əzxandan iyi Qur'an bübət. Möminin canı şad olar, ruhu şad olar. Cana can verər. Xandani Qur'an, xandani Qur'an bəzahir can ilə canan bübət.
Hələ bir adam zahirdən Qur'an oxuyur, əzbərdən yox, əlində kitab Qur'an oxuyur, hələ bir günə onun canına can verilir, ruhuna ruh verilir. Bir səda gəlir, Qur'anın sədası Allah'ın çağrışıdır, Allah'ın dəvətidir, Allah danışır səninlə Qur'an oxuyanda. Bəs görürsən ki, müminlər, o vaxt mən qabaq çox misal çəkmişəm, yaşlılardan eşitmişəm. O dövrlərdə ki, 37-də, 18-ci illərdə ki, türklər bizə köməyə gəlir, Erməni-Müsəlman qırğınında. Görürsən, onlar da gələndə görürlər, bir dəfə Qur'an oxuyur. Bizlərdən bir nəfər Qur'an oxuyub, evində pəncərəni açıb, türk qoşunu köməyə gəlir, bəkdən Qur'an oxuyub ki, o da yaxşı mənayı oxuyub ha. Ki, onlar görsün, nə biz müsəlmanıq Qur'an oxuyan, qoşlarına yazır. Biraz çox oxuyub Qur'anı, onlar da qanun biləndirər. Görürlər, Qur'anın səsi gəlir, sərkərdələr əmr edib ki, düşün atlardan yerə, bütün qoşuna. Hamı düşüb diyan bələnsinə, atlarını tutubla belə cürlərlərin, hərəkət olunmaz. Qur'anın səsi gəlib, gör nə qədər hörmət edirlər Allahın kəlamına ki, gezmirlər, keçmək olmaz, günahdır. Bir hörmətlik sayılır. Biz meclislərdə bəzən bir yerlərdə görürük, Qur'an oxunur, ya böyük meclislər olur, görürsən, bəzi meclislərdə görürük. Qur'an da hamı söhbət edir. Yasin o, bir de çox böyük qəbahətdir. Vəzifəmiz bunu görək, ona hörmət edirik. İtirməyək o ədəbi, o əxlaqı, başı, axsaqqal, böyük, yaşlı, əlki çatan yanındakı edilməlidir. Qur'an oxunur, söhbət eləmək olmaz. Qulaq asmalıyıq. Vəzifəmizdir ki, ona hörmət edirik. Necə olur o ordu ilə gəlir, orada müharibədir. Elə bir vəziyyətdə saxlayır ordunu, keçmək olmaz, Qur'anın səsi gəlir. Bu bir daha bildirir ki, bu mühim bir şeydir, Allahın kitabıdır. Bunu bizim borcumuzdur, bilməyənlərə biz başa salmalıyıq. Qur'an, hələ alimlər işləyir üstündə. Keşflər olur, keşflər olur. Allahın kitabıdır, həmişə müqəddəsdir. Müxtəsər, bu Qur'an meclisi ola, Qur'an hələ hər meclisdə var, Allahın da nəzəri o meclisdədir ki, o kitablarında var. Bir yerdə ki, Allahın nəzəri olar, Peyğəmbərin də nəzəri oradadır, imamın da nəzəri oradadır, mələklərin də nəzəri oradadır. Bütün müqəddəslər hamısının nəzərləri o meclisdir ki, o da Allahın nəzəri. Yaxşıdır. İkinci, o meclisdir ki, Allahın vacibatından orada söhbət olar. Qayda qanundan, biz görə şəriəti bildiyimizi balalarımıza öyrədik. Zabanlarımıza, gənclərimizə öyrədik. Qayda qanun, biz ona deyirik ölçü qeyçi, loru dilində. Dəstəmazı necə alarlar? Ayaq yoluna girəndə hansı ayaqla girərlər? Çıxanda hansı ayaqla çıxarlar? Mescidə necə daxil olarlar? Qusul nədir? Dəstəmaz nədir? Təyəmmüm nədir? Qayda qanun, şəriətin vacibat deyirlər, risalə məsələləri. Allah rəhmət olsun, Əl-Yürləmini. Məsciddə yığardı, hamı Şeyxərin məsciddə dərs keçərdi. Bizim əqəyələb alimlərin özü ilə, xuddan özü, hamısı ilə, müəllimi idi, ustası idi. Bəli, nə qədər şey biz onlar öyrənmişik. Allah rəhmət eləsin. Yəni, bu yerdə ki, şəri məsələ, qayda qanun, orada da Allahın nəzəri var, Allahın xoş. Nə üçün Peyğəmbər əleyhissalam, indi bu üzümüzə gələn 4-cü gün Qədr-Xum bayramıdır. Qədr-Xum bayramı. Orucluqla Qurban bayramından da böyük bayramdır. İmam Cəfər Sadiq əleyhissalam buyurur. Çünki orucluq bayramı, fitr bayramı Ramazanın ikmalıdır. Ramazanın yanı tamamıdır. Bir ay Ramazan tamam oldu. Orucluğun bayramı Ramazan bayramının ikmalı deyərlər. Yəni ki, kəmalata yetdi, tamamlandı. Həc, Qurban bayramı həccün ikmalıdır. Həc tamamlanır qurbanla. Amma Qədr-Xum bayramı dinin ikmalıdır. Əl-yəvmə əkməltü ləkum dinəkum və ətməmtə əleykum ni'məti və rəzitü ləkum l-islamə dinə. Dinin kamil olmasıdır. Hər ikisi eyd-i fitirlə, qurban ikisi də firuqüddində də budaqlardadır. Amma Qədr-Xum onun kökü əqidənin köküdür. Üsulüddindən gəlir, imamətdən gəlir Qədr-Xum. Kök əsasdır. Və bu nöqtəyi nəzərdən Peyğəmbər əleyhissalam da, o ki, dedim ki, ikinci məclis odur ki, bəs siz biləsiniz ki, bunu ki, o məclisdə vacibat söhbəti olar, şəriyyət söhbəti olar. O Peyğəmbər əleyhissalam Məkkədə 4 dənə
ilk dört tane iş görüb. Loru dilinde ustad, əxlaq ustadı. Bunu bizə belə çatdırıb ki, laf Hasan hamımız başa düşürük. Peyğəmbər sıram Məkkədə dört tane iş görüb. Quran nazil oldu Peyğəmbərə Məkkədə. Quran Allah'ın kitabı ki. Birinci Quran nazil oldu. İkinci de Peyğəmbər həmin ki dedim qayda qanunu ne? Məsələlər. Peyğəmbər qayda qanunu yarattı. Ölçü qeyçi deyirik biz ona. Dəstəmazı, namazı, ibadəti, itaat, qaydaları yarattı. Qaydağa. Həmin məsələ bilmək belədir. Məsələni hər kəsən öz vəzifəsini bilməlidir. Məsələsini bilməlidir. Bilmir, fəsəlu əhlə zikri in kuntum la tə'ləmun. Allah Teala Quranda buyurur ki, bilmədiyə əyibdir. Sual eləyinən bilən adamlardan soruşdunlar. Ki, soruşdunlar ki, o işi düz görəsə əməlin batıl olmasın. Bəs Peyğəmbər əsələm ikinci ki, onu yarattı, o qayda qanun idi. Məkkədə. Üçüncü Peyğəmbər əsələm şəxsiyyət yetişdirdi. Yasər Əmmar kimi. Yasər Əmmar kimi. Deməli, Əbazər kimi. Həzrət Sərman kimi. Misal deyirəm, şəxsiyyətləri yetişdirdi ki, bunlar dahi əhli imandırlar, dahi şəxsiyyətlər. Bir təfə istəyirdilər bunlar. Bunları yetişdirdi. Dördüncü də Peyğəmbər əsələm bunların şəxsiyyətin sayını artırdı, çoxaltdı, çox elədi. Dört tane işi qutardı Peyğəmbəri Məkkədə. Hicrət elədi Mədinə şəhərinə, hamımız bilirik Məkkədə mi? Mədinədə bir tane iş görüb Peyğəmbər. Dört tane Məkkədə o işləri gördü. Yəni o qayda qanun onun içində getdi. Allahın nəzəri, əməli düz eləyəsən görək. Nəzəri oradadır, vacibatdadır. Mədinədə bir tane iş gördü, İslam hökumətini Mədinədə təsis elədi. İslam hökumətini. Həmin təsis elədiyi hökuməti, yəni Allah hökumətini, ya İslam hökuməti Allah hökumətini təsis elədi Mədinədə. Həccül vidayədə, yəni bu ayın Zilhiccə ayıdır, 18-i Həccül vidayədən qeydəndə, axırıncı həccdə qeydəndə Allahın əmri ilə o təsis elədiyi hökumətə Allahın əmri ilə ya eyyuhər rəsul bəlliq ma unzirə iləyki min rəbbik və illəm təfəl fəmə bəlləqdə risalətə və Allahı yəsibü ki minən naz innəllaha la yəhtir qovmə kafirin. Ayə nazir oldu ki, ona ki, sən həmin təhsis elədiyin hökumətə, ümmətə rəhbər öz yerində Həzrət Ələl-Əsəlamı təyin edəkdə. Biz gidirik, həmin Qədirxum yerin adıdır. O yerdə əmr oldu, yəni burada. Peyğəmbər əleyhissalam, əleyhissalam, üzümüzə gələn dördüncü gün Qədirxum bayramı. Ona görə bu sözü çatdırıram sizə ki, biləsiniz də. Ki, burada Allahın əmri ilə Həzrət əleyhissalam bu qaldırdı. Deyir, mən kuntum oğla, fəhəzə əliyyum oğla. Mənim sahibim, rəhbərim Allahdır. Mən sizin rəhbərimizəm. Hər kimin də mən rəhbəriyəm, ağasıyam, sahibiyəmsə, Mola Həzrət Əli onun ağasıdır, rəhbəri. Ya məndən sonra mənim canişinim sizin rəhbərim. Allah rəhbərim. Mənim mövlamdır. Mən də möminlərin mövlasıyam. Mən kimin mövlasıyamsa, bu Əli də onun mövlasıdır. İlahi, onu sevəni sev, ona düşmən olanla düşmən ol. Bu, üzümüzə gələn Qədirxumda, inşallah, cümə günü də bu barədə bizim cümə məscidimizdə söhbətimiz olacaq. Bak, bu ikinci qayda qanundur ki, bizim Allahın nəzəri var qayda qanunu biləsən. Ki, ta əməlləri kamil olsun. Üçüncü o yerdə Allahın nəzəri var. O meclisdə ki, Məthi Əmir-əl-Möminin və ya necə Həzrət Əlini təyin elədiyi var Peyğəmbər əsəlamla da zikri Əli gün ibadət. Həzrət Əlini zikr eləmək adını Allah ibadət yazar. Zeyyunu, zeyyunu mecalisəkum bi mədihin Əliyin vəliyillah. Buyurur, qalı Resulullah Kəhbül Vəra Peyğəmbər əsəlam buyurdu ki, öz meclislərinizi ziynətləndirin, ziynətləndirin, zeyyunu, zeyyunu, özə təkid edin, iki dəfə edin. Ziynətləndirin, ziynətləndirin meclislərimizi bi mədihin Əliyin Əmirin möminin. Ələl-əsəlamın tərifi ilə, məthi ilə öz meclislərimizi ziynətləndirin. Bunu Peyğəmbərin vəsiyyətidir. Ta sizin meclisimiz qabul olsun. İmam Əlinin adını çəkin o meclisdə. İmam Əlinin metindən danışın o meclisdə. Ki, nə qədər savabı vardır. Eydil mənaqib Əsədullah taat edin. Məthi Əli və Ali Əli şənidən ibadət edin. Bəs var hədislərdə bizə gəlib yetişirdi ki, bir dənə Peyğəmbərin yanına ərəb gəlir,
Deyir, ya Resulallah, gəlmişəm sənin yanına, sənin yaxşı xurma ağacların var. Xurma ağacın tumlarından və apağım əkim toxumlarından Peyğəmbər bağının xurmasının tumundan mənim bağımda olsun. Peyğəmbər deyir ki, ay Ərəb, gəlmişsən, yaxşıdır. Ancaq Allah Taala mənə buyurdu ki, bildirdi ki, sənin ömrünün qutarmağına 3 saat qalıb. Bu 3 saatin içində sən daha xurma əkə bilməzsən. Və mənə Allah bildirdi. Öpgör bir adam bilə ki, ömrünün qutarmasının saatini bilinən ne? Necə olar adam? 3 saatdan sonra sən dünyamı dəyişməlisən. Mənə Allah bildirir. Və sənə məsləhətin bir dənə bu ola bilər ki, onun 1 saatini, 3 saatini, 4, qiyamət nə qədər mühim şeydir. Onun 1 saatini, mən sənə üçün qiyamətdən danışa bilərəm. Qiyamətin höylündən, ərəsat-ı məhşərdən, Allahın miadından heç 1 saatini. 2 saatini gedərsən, övbə, neynicisən özüm, besiyyət edicisən, neynicisən, da bir adam bilək. Peyğəmbər razı oldu. Peyğəmbər 1 saatini qiyamətdən danışdı, ərəsatdan, qiyamətin. Ondan sonra qaldı 2 saati, görüşdü Peyğəmbərlə ayrıldı. Tələsik gəlir evə çatsın, evə ki, ta inki, da bilin ki, 2 saatdan sonra öləcək. Həyat imtihandır, hadisələrdə hikmət var. İttifaqan bunun qabağına Həzrət Səlmanla Əbazər çıxdı ikisi. Bu kişi də müsəlman görüşdürlər. Həzrət Səlman da nə yaxşı rast gəldin mənə hələ. Səni gördüm, ürəyimdə hələ adam axtardım, bir-iki nəfər yığılayıb burada. Fikrim budur ki, ağam Əzrət Əliyinin haqqında biraz söhbət edeyim. Şəhnindən, şücaətindən, rəşadətindən. Həzrət Səlman ola, Həzrət Əlinin şəhni ola. Biz bu da deyə bilmir ki, mənim vaxtımda da danışa bilmir. O ki, o, ona deyəndə lezzet eləyir olsun. Ki, deyir, aha, qurban olum, ağam Əliyə, lezzetlidir. Danış, mən qulaq asaram. Həzrət Səlman qızışır, çox çəkir. Yarım saat, bir saat bizim dilimizdən buna 2 saat vaxtı var. Qızışır, çox danışır. Bu vaxt keçir. Bu ki, vaxt keçir ki, bu ölməli daxı 2 saatdan sonra can var. Bu qalır, salamat qalır. Hətta var rivayətdə ki, azanın səsi gəlir, bunlar gəlirlər namazdan, namazı da qılırlar, qutarırlar. Keçir də o 2 saat, 1 saat, 5 saat keçir. Bu gəl Peyğəmbər Əsəlamı yanında, ya Rəsulallah, bəs mənə xurma tumu vermədin, vermədin. Dediniz ki, ömrümüzün qutarmağını 3 saat qalıb. Bəs gedin, 1 saatini mövizə ediniz məhsul. Sonra 3 saat tamamlandı, keçdi 3 saat, ölməmişəm, salamat qalmışam. O zaman da Cənab Cəbrail nazil olur. Peyğəmbərə xəbər verir ki, ya Rəsulallah, bu səndən ayrılandan sonra Həzrət Səlmanla Əbazirə rast gəlir. Həzrət Səlman ki, ona təklif edir ki, mən sənin İmam Əlidən, onun rəşadətindən, şücaətindən söhbət eləmək istəyirəm. Bu qəbul eləyib, çox lezzetlə qulaq asır. Bu deyir ki, Məsi Əli və Ali Şəridən ibadətdir. Ona qulaq asmaq ibadətdir, qiymət. O qədər lezzetlə qulaq asıb ki, Allahın xoşuna gəlib onun lezzetlə qulaq asmayı. Bəli ki, bax, İmam Əlinin şəhrinə lezzetlə qulaq asmayı Allahın xoşuna gəlib. Ona görə də Allah Taala onun ömrünü uzadıb. 3 saatin ömrünün əvəzində 30 il ömrünü, hər saatına 10 il əlavə edib. Allahümme salli ala Muhammed və ali Muhammed. 30 il ömrünü artırıb xəbər ver ona. Bu da xəbər ver Peyğəmbər sallallahu əleyhi və səlləm. Hal qəzəbə sən belə Həzrət Səlmana rast gəldin, bəli. Nə danışdı və dedi sənə imam? Deyir, o qədər sən lezzetlə qulaq asmısan, indi qurban olum sizə. Siz bizdən artıqsınız, hə? Mən danışıram, sən lezzetlə qulaq asırsan, sənin dərəcən danışanda artıqdır. Gör, nə adı Allahın mərhəməti bu. O da İmam Əli haqqında olar. Ona görə Allahın xoşuna gəlib, sənə 30 axşam gəlginlə xurma tumu aparmaya Peyğəmbər deyir ona. Ki, daha yaşayacaqsan, aparıb əkəcəksən. Sənin o lezzetli imanlı qulaq asmayın, Allahın xoşuna gəlir. Bəli, Allah ona görə sənin ömrünü artırıbdır. Və bu 3... Dördüncü, mən bunu hapsa röş danışıram. Ağaysan əmiyə görə. Ulan onun önündə açmış, gördüm, elə həci məhsul yox, eləcə tələdi məhsul. Dördüncü meclis ki, Allahın, Peyğəmbərin, imamın, mələklərin, küllü aləmin nəzəri buradadır, ən müqəddəs. O da İmam Hüseyn əleyhissəlamın əzasıdır, matəbidir. Bir yerdə, üzümüzdən sonra, bu aydan sonra, zilhiccədən sonra, özü də bu zilhiccə ay mesajdır ha. Hələ bir mesajdır ki, bu ayda, hələ bir hikmət var. Bu ay zilhiccənin əvvəli çox hikmət var burada. Musa Peyğəmbər Turə gedir. Eşidimiz də Turə münazata gedir. Bu zilhiccə ayının əvvəlində olub. Torat nazil olacaq. Və vaəznə Musa ayəsi var onun. Zilhiccənin əvvəli Musa Turə gedir. Zilhiccənin 10-i
Həcdə də İbrahim İsmail ilə qurban kəsməyə gedir. Bu aydındır. Qurban bayramı dirib. İsmaili götürür qurbana gedir. Zilhiccənin 8-i İmam Hüseyn əleyhissalam Həzrət Abbasdan Məkkədən çıxıb Kərbəlaya gedir. Zilhiccənin 18-i Peyğəmbər Xudayla Həzrət Əli Qədir Xumma gəlir. Mərifəyə baxsan bir Zilhiccədə. Çox hikmətli Zilhiccədə. Çox İmam Hüseyn əleyhissalam Əbəlfəzlə Abbas 8 Zilhiccə çıxırlar üzü Kərbəlaya. Hər yerdə İmam Hüseynin matəmi olar. İmam Hüseynin əzası olar. İmam Hüseyn haqqında orada təziyyə saxlayırlar, mərs yox yerlər, vacir eləyirlər. Da söhbət çoxdur ya, o barədə bizim əza günlərimiz gəlir qabağındadır. Bəs bu yerdə Allahın nəzəri var, Peyğəmbərin nəzəri var, imamın nəzəri var ki, əzadar imam. Bizi neymət çoxdur dünyada, Allahın neymətlərdir bunlar. Deyir ki, əl-yəvmə əkməltü ləkum dinəkum və ətməmtü əleykum. Deyir, bugün sizin bu zilhiccədün 18-i Qədr-xumə görə deyir ki, bugün sizin üçün neymət, dininizi kamil elədim, neymətləri tamam elədim. Allah'tan neymət necə tamam ola bilər? Allah neymətlər göndərir, neylə neymət tamam olur? Allah Teala onu demək istəyir. İmamətlə neymət tamam olur. Allahın neyməti çoxdur. Ancaq o neymətin tamamı, kamil olması, tamamlanması vilayətləndir. İmam, bizim imamımız var. Allah Peyğəmbər göndərib imam göndərib, imam təyin edib. Bu əzab imam Hüseyin əleyhissalam bizim imamımızındır. Onu da Allah Taala bizə imam, vilayət, vəli təyin edib. Bax, bu nöqtəyi nəzərdən bizim babalarımız, nənələrimiz həmişə şükür edib Allaha. Nəyə görə? Əvvəla biz Allaha bir-birmişik. Vahid olan, əhəd olan, səməd olan. Bir olan Allah'a, la ilahe illallah. Bütün istahiş eləməyib ki, taşla istahiş eləməyib, ulduza istahiş eləməyib. Bir olan, vahid olan, həqq olan Allah'a itaat eləmiş ki, bir, bu neymət deyil. Hələ adam var bu dünyada yaşayır, öküzü Allah bilir. Öküzlüyü mənim Allahımdır. Bu neymət hələ olur ki, biz haqq olan dini seçib bizim babalarım, haqq olan yolu. Bir, bu neymət deyil, biz ümmət Rəsulullahıyıq. Peyğəmbərin ümmətiyik, rəhbərimiz var. Peyğəmbərimiz var, böyücümüz var, sahibimiz var, yiyemiz var. Biz o Peyğəmbərin ümməti tanıyırıq. İki neymət, ən böyük neymətlərdir bunlar. Bu neymət də ən böyük neymətdir, imamət, vilayət neyməti ki, mən burada söhbət elədim. Biz əmirəl müminin ələləyhissalamın şiyəsiyik, onun tərəfdarıyıq. Rəhbərimiz, imamımız var, ələləyhissalam kimi. 12 imamımız var, 14 məsumə biz tabiyik, bizim rəhbərimiz də, sahibimiz də, yiyəmiz də, atamız da, babam, bizim o deyir Peyğəmbər əsəlam buyurur, ya Əli, əntə və ələ, əbəvəl hazəl ümmət, sən və mən bu millətin, bu ümmətin atasıyıq biz. Bizim valideynimiz imamətlə nübüvvətdir, Peyğəmbərlə imamdır. Bu bir böyük neymətdir bizim üçün. Bu gözəl neymətdir bizim üçün ki, biz də həm də əzadar İmam Hüseyniyik. İmam Hüseyn əsəlamın əzadarı. Aysən kişi aşiq adamı idi. Mən gəlir deyirəm, mən yanından yaxşı bilənlər bulam. Həqiqətən aşiq adamı idi. O məsciddə ki, eşqlə gəlirdi, özü də İmam Hüseynə görə gəlirdi. Sinəsiz də dolu idi. O sözü hər, o adam ki, hiss edir, əzbərliyir. Onun eşqi olmasın, sözü əzbərləməz. Sözü əzbərləyən insan bu mərsiyyələri əzbərdən bilirdi, deyir, qumrudan, razı, qalxırdı bu da həvəskar, qalxırdı başlayır deməyə. Bu eş aşıqlığını bildirirdi. Burada daha başqa təmənna yox idi. Çünki onun zatında idi. Biz daha indi ulağın qabağında böyümüşük də. Onun zatında, fitrətində İmam Hüseyn məhəbbəti var idi. Özə təəssübü var idi. Bir ayaqlı yaxşı düzgün qeyd elədi. O bir adam mərsiyəni səhv eləyəndə, ona təəssüb oxuyəndə. Ot götürürdü. Ot götürürdü. İfadə təəssüb çəkirdi ki, kəlməni düz oxa. İmam Hüseynə layiq olsun. Şair elə yazmayın bunu. Bunu düz ifadə elə yenə sındırma. Bunlar hamısı məhəbbətdən idi, qeyrətdən idi, təəssüb idi. Yəni o Ərəfədə bizim mömin olub. Mən burada oturmuşam. Mömin orada bizim məsciddə ucu, o silsilədə la. Bax, Kərbəlayı adil. O var idi də, Məhməd Ağamədə o gündən misal çəkmişəm, İsrafilov. Məşəd Məzahir axında həyətini bağışlamışdı o vaxt. Öz həyətini ki, ev torpaq vermişdi, o sahə əmidir idilər. Musa gəlir Məşəd Məzahir, Məhməd Ağa əmidir idilər. O qədər məhəbbət, o dövrdə, o gündən cümədə dedim. Mən onun qulluğuna gedirdim, Məhməd Ağanın övladı yox idi, bazarlığına filana mən gedirdim. Özü üçün qəbir qazatdırmışdı, bəzidən biri, çox adam bilmir bunu. Özü üçün qəbir qazatdırmışdı, tikdirmişdi də hazır qəbirini. Hər gün, səhər axşam, mən gözümlə görmüşəm, gedirdi özü üçün qazadı qəbirini, özü üçün yasını oxuyurdu. Deyilərə özüm öz sağlığımdır, səhər axşamımı özüm oxuyuram.
O kadar imanlı adam idi ya. Yani ki insan ölüme inandı, o olur mülayim əsl insan. Ölümü yaddan sahte olur zalim. Ona göre bizim böyle beya Ergürlerimin adını çektim. Biz burayı itirmişik. Büyük içkimiz olub bizim. Ergürler mi kimi, hele bu Aysan emi kimi, Kəbəlay Həzbaba kimi. Müminler çok olabilir. Kimisi adını mən yazımdan çıxardım. Günahlı olar. Azam mən mescidimizde her cümle bir ikisini yad edirəm. Ayda aylıqda her de. Yani borcumuzdur. Biz lan haqqı var bizim boynumuzda. Biz çok şeyle öğrenmişiz. Hele Həcid bilir. Özü de iştirak edeyim. Ne kadar biz onlardan məhsiyə, yol, rız, qayda, qanun, onların haqqı var bizim boynumuzda. Hamımızın da borcudur ki, onları yad eləyək, onların haqqında bu cür meclislər təşkil edək.